Milli Meclisin keçmiş deputatı və komissiya sədri bir sıra rayonlara rəhbərlik etmiş Soltan Məmmədov vəfat edib. 81 yaşlı Soltan Məmmədov ötən gün dünyasını dəyişib. Qeyd edək ki, Soltan Məmmədov 10 mart 1938-ci ildə Astara rayonunda anadan olub. 1965-ci ildə Bakı Dövlət Universitetinin, 1978-ci ildə Bakı Ali Partiya Məktəbini bitirib. 1971-73-cü illərdə Astara şəhər rəhmətkeş deputatları Soveti İcraiyyə Komitəsinin sədri, 1973-77-ci illərdə Astara rayon Partiya Komitəsinin katibi, 1977-1980-ci illərdə Astara rayon Xalq Deputatları Soveti İcraiyyə Komitəsinin sədri, 1980-1988-ci illərdə Lirik rayon Partiya Komitəsinin birinci katibi, 1988-1991-ci illərdə Astara rayon Partiya Komitəsinin birinci katibi, 1992-1995-ci illərdə isə Azərbaycan Respublikası Mənzil Kommunal Təsərrüfatı Nazirinin birinci müavini vəzifəsində çalışıb. Allah rəhmət eləsin.